Zahir bəy, Azərbaycanda iki sahədə vəziyyət demək olar ki, fəlakətlidir. Bir təhsil, bir də tibb. Səhiyyə. Tibbdə deməli təbibin yaradılması və ikili idarə etmənin təşkili ona gəlib çıxardı ki, Azərbaycanda dəhşətli bir vəziyyət var. Qeyri-adi dərəcədə Azərbaycanda sağlamlıq sferamızda vətəndaşlarımızın demək olar ki, böyük çoxluğu çox ciddi sağlamlıq problemləri var. Bunun həllinin ucu-bucağı görsənmir. Azərbaycan xəstəxanalarının 90%-i əməlli başlı bazar rolu oynayır. Biznes sahələrinə çevrilib. Adamları əsaslı oldu, operativlər olmadı. Operativ müdaxilənin nəticələri, bilirsiniz, neçə dənə kosmetik həkimi tutdular, həbs elədilər. Məhkəmələr var və s. və s. Və ən vacib odur ki, ölkədə profilaktik iş sıfırdır. Yəni bir var, xəstəlik var, onu müalicə edirsən, bir də var, xəstələnməyə qoymursan. Azərbaycanda profilaktika demək ki, yaddan çıxarılıbdır. Tutaq ki, infeksiyon xəstəliklərin yayılmasının qarşısının alınması sferasında, eləcə də alimentar tutaq ki, xəstəliklərin yaranmasının, eləcə də sosial mənşəli xəstəliklərin yaranmasının qarşısının alınmasına bağlı heç bir profilaktik iş aparmır. Məsələn, mən bir şey demək istəyirəm. Sistem xəstəliyi dünyada Azərbaycanda Azərbaycan qədər sistem xəstəliyin geniş yaydığı ikinci bir ölkə yoxdur. Bir budur, bir də Tayland. Baxın, Azərbaycanda sistem xəstəliyinə, əhalinin 90% sistem xəstəliyi var. Bunları revmatizm kimi müalicə edirlər, dəri xəstəliyi kimi müalicə edirlər, nə bilim, daxili orqanların xəstəliyi. Halbuki sistem və bu adamların da çoxu o müalicələrin də efir, çoxu da sıradan çıxır. Mən dəfələrlə burada Səhiyyə Nazirliyinə müraciət etmişəm. İndi də Prezidentə müraciət edirəm ki, Azərbaycanda sistem xəstəliyinin elmi tədqiqat mərkəzi yaradılmalıdır. Azərbaycanda ən böyük xəstəxanaların biri sistem xəstələrinin sağalmasına verilməlidir və sistem xəstəliklərinin qarşısının alınması ilə bağlı ölkə səviyyəsində ciddi işlər görülməlidir. Nə daxildir bu sistem xəstəliklərinə? 4 dənə xəstəlik daxildir. Bu revmatoid artritdir, krasnovalsankadır, o lupozluq qanın şeydir. Vəssalam. Bunların qarşısını almaq üçün bu böyük bir şeydir. Amma qeyri-adi dərəcədə birincisi sağalmaq şansı azdır belə xəstələrin. İnvalidlik həddən artıq böyükdür. Adamı öldürməsə də invalid edir. Təbii ki, bəzi növləri də öldürücü xüsusiyyətinə malikdir. Yəni Azərbaycanda bu günə qədər mən bir neçə dəfə bu çağırış eləmişəm. Heç kəs bu sistem xəstəliklərlə bağlı ciddi bir Azərbaycanda sistem xəstəliklərinin müalicəsi ilə bağlı çox ciddi kadrlar yetişdirilməlidir. Bunların bir çoxu genetik laboratoriya tələb edir ki, diaqnoz qoysun. Azərbaycanda belə bir şey yoxdur. Eyni zamanda effektli müalicə yoxdur. Bilirsiniz, Birləşmiş Millətlər Ümumdünya Səhiyyə Təşkilatının protokol qaydasında müalicəsi var. Gedək xəstəxanaya baxaq, görək Ümumdünya Səhiyyə Təşkilatının protokolu nədən ibarətdir? Tutaq ki, sistem xəstəliyinə yazılmış maddə nədən ibarət? Heç əlaqəsi yoxdur. Mən özüm ondan əziyyət çəkmədim 2020-ci ildə. Elə mən də sən elə onu da nəzərdə tutur. Sən özün də başına gəlib, Türkiyə gəlib gəlibsən, nə qədər əziyyət çəkirsən. Amma Azərbaycanda, kəndlərdə zəddə, çünki bu xəstəlik çox vaxt revmatizma kimi, çox vaxt dərinin hansı bir xəstəlik kimi başa düşülür. Məsələn, adi bir dərdə belə bir qızartı var, heç ona fikir vermir. Halbuki çox təhlükəli bir əlamətdir. Ona görə də mən buradan Prezidentə müraciət edirəm ki, bu Azərbaycanda əhalinin yarısı demək ki, sistem xəstəsidir. Heç olmasa bunu aradan qaldırmaq üçün çox ciddi dövlət sahəsində işi təşkil etməlidir. Təhsillə bağlı qərara gələk. İndi gəlim təhsillə bağlı. Eyni səhiyyə sistemində baş verən problemlər təhsildə başlayır. Biz bilirik ki, Azərbaycan məktəblərində vəziyyət acınacaqlı, maddi texniki bazı zəifdir, odur, belədir. Məsələn, düzdür, məktəblərin bəziləri təmir olunur və s. və s. Müəllimlərin əmək haqqı olduqca aşağıdır. Ona görə kişi müəllimlər ümumiyyətlə məktəblərə gəlmir. Əmək haqqı aşağı olduğuna görə məktəblərdə korrupsiya başlayır inkişaf eləməyə. İndi bu baş nazir, hansı ki bu bizim bu baş nazirlərin qəribə yadda qalan şey, biri ehsanla bağlı qərar vermişdi, biri meşədən yarpaq yığmaqla bağlı, yadda gəlir də, biri qəbsandıqla bağlı, biri də indi təhsillə bağlı, bu təzə ki, Azərbaycan dilində də danışa bilmir, bir qərar verib. Qərarın mahiyyəti nədən ibarətdir? Deməli, dövlət bilirsiniz də təhsil məsələlərinə pul ayırır. Tutaq ki, o puldan artıq təhsil müəssisəsinin xərci çıxır. Qərar verib ki, o xərci məktəb öz hesabına təmin eləməli. Necə eləməlidir? Deməli, məktəbin həyatını icraya verə bilər, pul götürə bilər. Zalını icraya verə, pul götürə bilər. Yəni, artıq məktəb, təsəvvür, bu nəyə gətirəcək? Bir, məktəbdə korrupsiyanın artmasına gətirəcək. İkincisi, məktəbin o bakirəliyi deyək ki, hansı ki, ora başqa... Sən necə orta məktəb uşaqları olan bir yerə tutaq ki, zalı verdin, hansısa bir tədbirə, kirayə. Orada da gəlirlər vırçatdasın oldu və yaxud deyil.
uşaqların ruhuna uyğun olmayan bir tədbir keçir və ya da məktəbin həyətini sən verdin hansısa bir kira. Bu nə deməli şeydir? Nəyə görə dövlət təhsili, axı Azərbaycan konstitusiyası var, vətəndaşların təhsil hüququ var və bu pozitiv hüquqdur. Müəyyən 9-cu sinifə qədər dövlət bunu öz üzərinə götürür. Orta məktəblərində hamısı icbari təhsillə məşğuldur. Onda dövlət nəyə görə bunun bir hissəsini məktəbin üzərində verir? Məktəb bunu hardan əldə edəcək? Mənim atam da müəllim olub, yoldaşım da müəllimdir, ətrafımda həddən çox müəllim var. Məktəblərin problemini mən çox yaxşı bilirəm. Ümumiyyətlə Azərbaycanda məktəbləri bu cürə eksperimental bir şeyə çevirmək və məktəbin özünün boyuna qoymaq getsən xəstələrin bir hissəsində. Qardaşım, əgər məktəblərin xərci artıqsa bu deməkdir ki, tələb belə olur. Sən düzgün planlaşdırıb o xərci də ver də. Sən niyə deyirsən ki, mən bunu məsələn 9000 müəyyən eləmişəm. Əgər bir məktəbin 9000-dən artıq xərci varsa, məktəb özü onu tapsın. Harda tapacaq? Necə tapacaq? Yəqin Məktəbin kollektivi təhsillə məşğul olmalıdır. Alverindən yox, nə bilim kirə verməklə yox, nə bilim başqa şeylə məşğul olmalıdır. Biz artıq müəllimləri bax seçkiyə cəlb eləyirik. Müəllimləri indi də məktəbi artıq bir biznes strukturuna çevirməyə cəhd edir. Qardaşım, özləri deyir ki, bu il 46% tələbə 300-dən yuxarı bal toplamır. Yəni 2 alıb. Yəni Azərbaycan, eləcə də dünyada biz təhsilin, biliyin səviyyəsinə görə Gürcüstan, Ermənistandan 10 bal aşağıdayıq. İndi də bu qərar məktəbləri lap məhv eləyəcək. Ona görə mən həmişə deyirdim ki, bu dövlət vəzifəsində elə adamlar gətirilməlidir ki, onlar ağıllı olsun da bir qərar verərkən bir fikirləsinlər ki, mən bu qərarı, bu nəticələr necə olacaq?